Salam əziz izləyicilər. İyulun 27-sində Balakən şəhərində 27 yaşlı Elton Layıcovun həyat yoldaşı 2001-ci il təvəllüdlü Emilia Əbdürrəhmanovanın boğazını kəsərək qətlə yetirməsi hadisəsi ilə bağlı bəzi məqamlar üzə çıxıb. Qafqaz İnfo-nun əldə etdiyi məlumata görə hadisə bir neçə gün əvvəl Əbdürrəhmanova həyat yoldaşı ilə bağlı polisə şikayət edibmiş. Bundan sonra Balakənin Hənifə və Mahamalar kəndindəki polis məntəqələrinin sahə müvəkkilləri Eltonun axtarışına başlayıblar. Lakin 27 yaşlı Elton polisə izahat verməkdən yayınıb və Balakən şəhərində həyat yoldaşı Emilianı izləyərək ona yaxınlaşıb. O, 21 yaşlı xanıma bıçaqla bir neçə xəsarət yetirib, zərbələrdən biri gənc qızın boyun nahiyəsinə tuş gəlib və çoxlu qan itirən Emilia çatdırıldığı Balakən rayon mərkəzi xəstəxanasında vəfat edib. Bildirilib ki, Elton Emilianı hələ qızın 16 yaşı olanda 2017-ci də evlənmək üçün qaçırıbmış. Lakin həmin vaxt Emilia yetkinlik yaşına çatmadığından işə hüquq mühafizə orqanları qarışıb və evliliyə imkan verilməyib. Bundan sonra Elton hərbi xidmətə gedib və qayıtdıqdan sonra Əbdürrəhmanova ilə ailə quraraq yaşamağa başlayıb. Onların övladı dünyaya gəlib. Lakin təxminən bir həftə əvvəl onların arasında qısqanclıq zəminində münaqişə baş verib və Emilia evi tərk edib. Hadisə bundan sonra baş verib. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Elton Layıcov şübhəli şəxs kimi tutulub. Faktla bağlı araşdırmalar davam etdirilir.